Gürcüstanda inqilab təşkil etməyin qeyri-mümkün olduğunu hər kəs gördü. Bunu Gürcüstanın başnaziri İrakli Kobakidze jurnalistlərə açıqlamasında deyib. Hökumət başçısı Gürcüstanda vəziyyətin sabit qalacağına, ölkədə sülhün qorunub saxlanılacağına əminliyini ifadə edib. İrakli Kobakidze sanksiyalarla bağlı səsləndirilən bəyanatları isə qeyri-ciddi adlandırıb. Sanksiyalara dair söhbətləri qeyri-ciddi hesab edirik. Bununla bağlı bəyanat verənlər də qeyri-məhsuldar insanlardılar. Xarici təsirin şəffaflığı haqqında qanunun qəbul edilməsinə səs verən deputatlara qarşı sanksiyaların tətbiq olunacağı ilə bağlı bildirişlərin göndərilməsi xəbəri də şayədir və həqiqəti əks etdirmir. Jurnalistlərin suallarını cavablandıran başnazir Almaniyanın Gürcüstandakı səfiri Peter Fischer-i Tbilisi-Berlin əlaqələrini zədələməyə çalışmaqda ittiham edib. İrakli Kobakidze həmçinin bildirib ki, Almaniya Gürcüstanın dostu və tərəfdaş ölkədir. Heç bir səfir bu ənənəvi dostluğu və tərəfdaşlığı poza bilməz. Hazır ki, səfir buna çalışır. Nəticə itibarilə o buna nail ola bilməyəcək deyə başnazir əlavə edib. Kobakidze həmçinin qeyd edib ki, Peter Fischer Almaniya kansleri Olaf Scholz-un fikirlərinin Güya Gürcüstanın ünvanına səsləndirdiyini deməklə, ölkəsinin nüfuzuna bilərəkdən xələl gətirməyə çalışır. Qeyd edək ki, Almaniyalı hökumət başçısı Olaf Scholz iyunun 2-sində öz çıxışlarının birində bildirmişdi ki, bugünlərdə siyasi motivli düşmənçilik halları və hücumlar artmaqdadır. Nifrət və zorakılığa qarşı tolerant ola bilmərik, ləyaqətli insanların səsi eşidilməlidir. Bu fikirlərin Gürcüstanda etiraz dalğalarının başqaldırdığı bir vaxtda səsləndirilməsi isə birmənalı qarşılanmayıb.